Ötən gün Belçikanın paytaxtı Brüsseldə keçirilən toplantının sonunda Avropa İttifaqı ölkələri və Şərq tərəfdaşlığı proqramı dövlətlərinin liderləri birgə sənəd imzalayıblar. Sənəddə Belarusla bağlı ayrıca bənd olub. Azərbaycan bəyannamənin Belarusun daxili işlərinə aid olan bəndinə qoşulmayıb. Bununla Azərbaycan bir daha nümayiş etdirib ki, onun üçün ölkələrin suverenliyinə hörmət, daxili işlərinə müdaxilə edilməməsi qırmızı xətti. Belarusdakı məsələ ilə bağlı bizim sərgilədiyimiz mövqe əslində bizim ümumi xarici siyasət yanaşmamızı nümayiş etdirir. Çünki burada açıq şəkildə bəllidir ki, həmin sənəd Belarusun son dövrdə baş verən daxili ixtişaşlar, küçə ixtişaşları, seçkilərdən sonra baş verən etirazlar ilə bağlıdır və açıq şəkildə burada Belarusa qarşı Avropa İttifaqının tətbiq elədiyi bəzi məhdudiyyətlər və ola bilsin sanksiyalar ilə bağlıdır və açıq şəkildə bilirsiniz ki, hələ Avropa İttifaqı Belarus rəhbərliyini legitim rəhbər kimi tanımır. Belarus bildiyiniz kimi sadəcə xarici ölkə deyil, həm də Azərbaycanın müttəfiq sayda ölkələrdən biridir. Bizim açıq şəkildə iqtisadi siyasi münasibətlərimiz var, dövlət rəhbərləri səviyyəsində çox yaxın münasibətlərimiz var və ona görə də düşünürəm ki, Azərbaycan burada birbaşa Belarusa qarşı mövqe almaqdan çəkilibdir və bu bizim xarici siyasət xəttimizə tamamilə uyğundur. Azərbaycan insan hüquqları, humanitar məsələlərlə bağlı siyasiləşdirilmiş yanaşmanı, ikili standartları qəbul etmir. Bundan əlavə, rəsim Bakı özünün indiki halda Belarusla münasibətdə müttəfiqlik və tərəfdaşlıq öhdəliklərinə sadiqdir. Qeyd edək ki, 2009-cu ildə təsis edilən Avropa İttifaqının Şərq tərəfdaşlığı proqramına Azərbaycan, Ermənistan, Gürcüstan, Moldova və Belarus daxildir. Rəsmi Minsk bu il iyunun 28-də üzvlüyünü saxlamaqla bu proqramda iştirakını dayandırıb.